İslam həmrəyliyi ili və Yahudi xalqının Pesax bayramı münasibəti ilə təşkil olunan tədbir Qubanın Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkında keçirilib. İlk dəfə ümrayon səviyyəsində keçirilən bayram şənliyinə millət vəkilləri, rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri və qonaqlar qatılıb. Onlar İsaq Xanukov adına Qırmızı Qəsəbə 1 nömrəli tam orta məktəbin şagirdlərinin ifasında müxtəlif nömrələrə tamaşa ediblər. Qonaqlar həmçinin Yahudi xalqının milli mətbəxinə məxsus təamlardan tadıblar. Biz neçə əsrlər boyu Qırmızı qəsəbədə, Azərbaycanda yaşayırıq. Milli azlıqlar, etnik qruplar, biz Azərbaycanda yaşayırıq. Sovetlər dövründə biz belə gözəl tədbirlər görməmişik. Pesax yahudilərin ən mühüm bayramlarından biridir. Tarixi mənbələrə görə hələ 3500 il əvvəl Misir Fironunun zülmündən xilas olan yahudilər 8 gün Tanrıya dua ediblər. Sonralar yahudilər baharın gəlişi ilə eyni vaxtda azadlığın əldə olunmasını milli bayram kimi qeyd etməyə başlayıblar. Bayram süfrəsinin atributları olur. Orada şit, qoğal, yəni biz ona fətir deyirik. Onun tərkibində duz olmur, sadəcə olaraq un suda yoğurularaq qurudulmuş formada o insanların, yahudilərin çəkmiş olduğun zülmün bir nişanəsi kimi orada qeyd olunur. Bundan qeyri daha 6 atribut orada öz əksini göstərir. Bayram şənliyinə Qubada yaşayan digər etnik azlıqların nümayəndələri də qatılıb. Onlar öz xalqlarında məxsus proqramla çıxış ediblər. 27-dən yuxarı az sayılı millətlər yaşayır. Bunlar bir-birinə çox mehriban, tolerant, sevgi, məhəbbət, adət-ənənələri bir-birinə uyğun. Bayramlardır, xeyir günlərdir. Bunlar da bir-birindən sıx əlaqəli yaşayırıq. Mən çox şadam ki, bu bayramda iştirak edirəm. Pesax bayramının dövlət səviyyəsində belə açıq və rahat şəkildə keçirilməsi məni sevindirir. Sizin xalqı çox sevirəm. Biz həmişə qardaş olmuşuq. Bayram şənliyinin sonunda iştirakçılar incəsənət xadimlərinin ifalarını dinləyiblər. Elnur Abdurrahmanlı, Ceyhun Cəfərov, Quba.